Ey vətən, sən necə müqəddəs, necə əzizsən. Sən necə müqəddəssən ki, sənin uğrunda canından keçən, canını fəda edən vətən övladların, şəhidlərin var. Şəhidlik vətən, xalq, dövlət, millət, haqq ədalət yolunda canından keçmək, özünü fəda etməkdir. Şəhidlik könüllü şəkildə, bilə-bilə özünü odun alovun içinə atmaq, bir an belə tərəddüd etmədən, göz qırpmadan ölümün üzərinə getmək, ölümün gözünə dik baxmaqdır. Şəhidlik elə bir zirvədir ki, heç də hər bir Allah bəndəsi bu zirvəyə ucala, yüksələ bilməz. Bu zirvəyə o insanlar yüksəlir ki, ucalır ki, onlar vətən, millət, dövlət yolunda ölümün üzərinə yürüyə, ölümün gözlərinin içinə dik baxa bilirlər. Bugün sizlərə daha belə bir mərd, igid, cəsur vətən övladından danışacağım. Şəhid Əliyev Azər Elnuroğlu. Bizə bu məlumatları verdiyi üçün şəhidimizin anasına çox təşəkkür edirəm. Əliyev Azər Elnuroğlu 21 mart 2002-ci ildə Göyçay rayon Kürşaban kəndində anadan olmuşdur. 2008-ci ildə Kürşaban kənd orta məktəbinin 1-ci sinifinə daxil olub. Müəllimlərinin sözlərinə görə Azər çalışqan, nümunəvi, dostlarına qayğı ilə yanaşan, ictimai tədbirlərdə fəal iştirak edən bir şagird olub. Ən çox vətənpərvərlik tədbirlərində xüsusi fəallığı ilə seçilirdi. Azər çalışqanlığı ilə yanaşı həm də təvazökar idi. Hətta bacarmadığı işi də tapşıranda yox demirdi. Biraz gözləyin, həll edərəm deyərdi. Fiziki işləri çox sevərdi, idmana xüsusi marağı vardı. Ən böyük arzusu idmançı olmaq və doğma vətəni Azərbaycanı təmsil etmək idi. Şəhidim rahat oyun. 2019-cu ildə orta məktəbi bitirib sənədlərini İdman Akademiyasına vermişdi. Lakin müsabiqədən keçə bilmədi. Boş qalmağı sevməyən Azər daha sonra sənədlərini Bakı İdarə Etmə və Texnologiya Kollecinə verdi və qəbul olundu. Birinci semestrini bitirdikdən sonra əskərlik yaşı çatdığı üçün hərbi xidmətə yollandı. Deyirdi ki, hərbi xidməti bitirdikdən sonra təhsilimi davam etdirəcəm. Hərbi xidmət zamanı tankçı vəzifəsinə yiyələndi. Cəmi 5 ayın əskəri idi. Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına iştirak etmişdir. Döyüş yoldaşlarının sözlərinə görə, Füzuli istiqamətində tanklarla döyüşə girərək, düşmən tərəfindən vurulan tankdan ekipaj üzvlərini çıxartdıqdan sonra silahını götürərək tanklardan birinin üzərinə çıxır və üstünə gələn düşmən əskərlərini məhv edir. İgidimiz 30 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə o müqəddəs məqama, şəhidlik zirvəsinə ucalmışdır. Ölümündən sonra vətən uğrunda, Füzulinin azadlığı uğrunda və cəsur döyüşçü medalları ilə təltif olunub. Melekler seni bekler, hasretle gökyüzünde. Şəhidlər milli qurur mənbəyi, milli iftixar hissi, and, namus yeri, baş tacımızdır. Hər kəs sənin məzarının önündə baş əyir Azər. Səninlə fəxr edirik Azərbaycan əskəri, sən şərəflə qorudun vətəni. Cənnətdəki doğum günün mübarək şəhidi. Dəyərli izləyicilərim, indi deyəcəyim şeir şəhid Azərin anasının övladı üçün ürəyindən keçən sözlərdir. Qara bayram nədir balam, yaraşarmı heç yaşına? Şirin balam, əziz balam, qurban olun başdaşına. Qalx ayağa gedək evə, süfrə açıb bəzəmişəm. Sən sevdiyin yeməkləri öz əlimlə bişirmişəm. Qurban olun, qalx ayağa. Daşa dönmə, oğul, nə olar? Mən çox cəfa çəkdim axı. Bir dağ da sən, çəkmə, nə olar?